Görən boyda görkəmli oftalmoloq alim akademik Zərifə Əliyevanın anadan olmasının 99-cu il dönümünə həsr olunan tədbir keçirilib. Zərifə Əliyevanın şərəfli ömür yolundan söhbət açılan tədbirdə onun gənc nəslin milli mənəvi tərbiyəsində mühüm nümunə yaratdığı, Azərbaycanda traxomanın xəstəlik kimi ləğv edilməsində xidmətlərindən söz açılıb. Ölkəmizdə oftalmologiyanın inkişafına töhfələr verən akademikin ictimai fəaliyyəti də cəmiyyət üçün faydalı hesab edilib. Xeyirxahlıq və humanizm mücəssiməsi olan Zərifə Əliyevanın Azərbaycanda səhiyyə sahəsində əldə olunan nailiyyətlərdə böyük zəhməti vurğulanıb. Görkəmli alimin elmi fəaliyyəti və tədqiqatlarında oftalmologiyanın ən çətin sahələrinə müraciət etdiyi, onun fəaliyyətinin tək Azərbaycanda deyil, dünyada yüksək qiymətləndirildiyinə diqqət çəkilib.